Yəni bu barədə yəni onu deyə bilərəm ki, bu barədə danışmaq yəni mənim işim deyil. Mənim işim yəni ondan ibarətdir ki, məhsulün tapşırıqların məşqdə yerinə yetirmək və o tapşırıqları oyuna yönəltməkdir. Yəni bizim işimiz bundan ibarətdir. Yəni biz də çalışırıq ki, məhsulün dediklərini yerinə yetirək. Yəni layiqincə şans verildikcə öz öhdəmizə düşəni yerinə yetiririk meydanda. Yayılan məlumatlara görə klubda maliyyə problemləri var və məhz bir çayın dilimi getməsinin əsas səbəbi də bu maliyyə problemləri, sıxıntıları olur. Yəni deməzdim, yəni bizdə maliyyə problemi yəni o dərəcədədir. Yəni biz yəni vaxtı-vaxtında alırıq. Yəni maaşlarımızı vaxtı-vaxtında alırıq. Yəni ola bilsin bu ayda bir balaca, yəni bir həftə gecikmə var. O da ki, bu günlər deyildi ki, yəni inşallah sabaha yəni maaş kartları oturacaq. Yəni o barədə bizdə heç vaxt problem olmayıb. Yəni biz həmişə vaxtı-vaxtında maaşları almışıq. Yəni inşallah ki, yəni belə bir şeylə rastlaşmarıq yəni. Və artıq bu gün rəsmi məlumat yayıldı ki, Yunus Hüseynov komandaya baş məşqçi təyin edildi. Necə düşünürsən? Yunus Hüseynov sizi bu pis vəziyyətdən çıxara bilərsiniz? Yəni bu futboldur. Yəni futbolda həmişə yəni belə şeylər yəni adi qarşılanır da, çünki rezultat olmayanda, yəni olmayanda məşqçi dəyişikliyi yəni bu belə hallarda həmişə baş verir. Yəni Yunus müəllim həm futbolçu kimi, həm məşqçi kimi yəni sözünü demiş bir mütəxəssisdir. Yəni inşallah ki, yeni nəfəs qatar komandaya. Yəni bizim də başqa yolumuz yoxdur. Yəni inşallah məhsinin dediklərini yerinə yetirib, yəni biz ancaq yəni xal toplamalıyıq, yəni qələbə qazanmalıyıq ki, yəni bu vəziyyətdən çıxaq. Yəni bu vəziyyətdə düşmüşüksə, yəni bu vəziyyətdən də bir yerdə yəni çıxmalıyıq. İnşallah Yunus müəllimin də köməyə çox olar. Yəni uşaqlara həvəs olar inşallah. Yəni bu vəziyyətdən çalışaq ki, çıxaq. Əvvəllər milli komandanın şərəfini qorumuşsan, amma son demək olar ki, illərdə milliyə çağırılmamışsan. Və artıq milli komandaya yeni baş məşqçi təyin olunub, Qurban Qurbanov. Necə düşünürsən, bu sənin milliyə yenidən ayaq atmağa şərait yaradacaq? Yəni futbol belə bir şeydir ki, yəni millidə oynamaq üçün həm bütün oyunları stabil oynamalısan, həm stabil oynamaqdan əlavə də yəni lider olmalısan. Yəni bu keyfiyyətlər olmalıdır. Milliyə layiq bir futbolçu olmalısan. Ona görə də yəni bunların hamısının bir yerdə cəm şəklində olduğu halda yəni milliyə dəvət almaq yəni mümkündür. Bu da futbolçunun özündən asılıdır. Yəni heç özüm barədə demirəm. Yəni bu bütün futbolçulara yəni belə aiddir ki, yəni bu bütün keyfiyyətlər cəm şəklində olduqda yəni milliyə dəvət almaq şansı daha yüksək olur. Necə düşünürsünüz? Komandanın son pillədə qərarlaşması sizə hansı bir şans yarada bilər misiniz milli komandaya dəvət alması? O yəni ona görə deyirəm, yəni biraz çətindir. Yəni Auxerre komandasının oradan 12 milliyə düşməyi biraz çətindir. Gərək milliyə düşən oyunçular biz yəni görürük ki, lider komandalardandır. Yəni biraz aşağı yerdə yer tutmuş komandadan milliyə düşmək, dəvət almaq biraz çətin məsələdir. Yəni inşallah nə deyim. Sən təcrübəli futbolçusan, yəqin bu suala daha doğru cavab verə bilərsən. Qarabağın son oğulları demək olar ki, əsas pay sahibi Qurban Qurbanov və eyni zamanda o milliyə dəvət alır. Necə düşünürsən? Onun işi daha çətin olmazmı? Yəni həm Qarabağda, həm millidə çalışmaq. Yəni belə yəni hadisələri biz bir neçə məşqçilərin görmüşük, məşqçilərdə görmüşük. Yəni həm klubda işləyiblər, həm millidə işləyiblər. Yəni Qurban müəllim öz işini bilən insandır, öz işini bilən mütəxəssisdir. Yəni o işin bilməsəydi, yəni bu seçimi eləməzdi. Ona görə də inanıram ki, öhdəsindən gələr inşallah. Həm öhdəsindən gələr, həm də ki, qələbələr qazandırar milli komandaya. Yəni bu bizim Azərbaycan xalqı üçün doğrudan da çox gözəl bir hədiyyə olar, yəni qələbələr gəlsə. Sən daxil olmaqla demək olar ki, Azərbaycan futbolçularının 80-90% legioner həyatı yaşamaq istəmir.
Yəni demək olar ki, daha bizim çempionatda maaşların yüksək olması onları digər ölkələrə getmənin qarşısını alır. Siz niyə belə, yəni belə maddiyyatı nəzərə alıb karyer haqda fikirləşmişsiniz? Ümumiyyətlə, sual bütün futbolçulara aiddir. Yəni, legioner həyatı yaşamaq biraz, mən fikirləşirəm ki, bizim futbolçulara biraz yaddır da, yəni biraz uzaq bir şeydir. Niyə görə? Mən əsas xarakterdə bunu görürəm. Yəni, bizim futbolçular biraz xarakterdə fərqlənir Avropa oyuncularından. Yəni, bir neçə ölkələr var ki, orada daha xarakterin yüksək olmalıdır yəni, oynamaq üçün. Yəni, belə. Amma oynayacaq oyuncularımız yəni çoxdur. Yəni xarakter deyirsiniz. Məsələn, Kamran Ağayev Azərbaycan futbolunda ən fərqli xarakterə malik olan bir futbolçudur. Siz də Kamran Ağayev oynayırsınız. Digərləri niyə oynaya bilmir? Mən yəni yenə dediyim kimi, yəni bir çox futbolçu var ki, yəni layiqdir də yəni, oynamağa. İndi onların öz fikirləri var, öz seçimləri var. Amma layiqli oyuncularımız çoxdur ki, yəni Avropada bizi təmsil edə bilərlər. İnşallah ki,